Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Rəşad İlyasovun xanımı Gülnarə İlyasova açıqlaması ilə gündəmə gəlib. Olay yazır ki, o ərinin köynəyində dodaq boyası izi tapdığını qeyd edib. Bu haqda Gülnarə xanım aparıcılıq etdiyi sağlam səhər verilişində danışıb. Bunu heç yerdə deməmişəm, efirdə deyəcəm. İnsanlar köynəkdəki dodaq boyası işinə görə boşanır, ailələr dağılır. Mənim üçün isə bu adi bir şeydir. Baxıram, atıram paltar yuyan maşına. Olub, çünki sənət aləmi belədir. Biz necə gəlib qonaqlarımızla şəkil çəkdiriksə, o da sənət yoldaşları, həmkarları ilə məclislərdə öpüşüb görüşür. Thank you.